mahtabı bana açtırmağa, Anadolu Allah'ın sapan mı yazın? Ya bağlayırlar, Nazlı kızdan beterdiler. Söz deyince müraz etmeyecek bağlandı. Bugün bir grup Bolt və Volt firmasının kuryerləri Xətai rayon ərazisində köhnə əlqəpi restoranının qarşısında şirkətlər tərəfindən qiymət siyasətinin düzgün qurulmaması, qiymətlərin aşağı olması ilə bağlı etiraz aksiyası keçirməyə cəhd ediblər. Lakin əraziyə gələn polis əməkdaşları kuryerlərin toplaşmasının qarşısını alıb və onları ərazidən uzaqlaşdırıblar. Qeyd edək ki, hadisə zamanı saxlanılan olmayıb. Onlara biz izah elədik ki, hükümetlerin narazısa öz qurumlarına müraciət edilsinler, sivil qaydada. Belə toplaşmaqla problem həll edilir. Sizlər məlumat edilmək istəyirsinizsə, daxil sizlər nazim mətbuat hükümetine müraciət edə bilərsiniz. Siz zəhmət olmasa götürün, bana nasıl edilir? Dört maat aldı bebek. Üç maat 24 dedi. Diseler ki işlemirsen, andola Allah'a işleyirəm. Ay ərzində 10 manat, 15 manat internetə pul verirəm. O verdiyim internetə puldakı səhərdən akşama qədər online olursan ki, nəsə sifariş verə gedəsən, elə internet boş-boşuna axır çıxır gedir. Sifariş də verilir. Yəni belə götürəndə ümumi borç xərcini ödəmir də. Yəni borç xərcini ödəmir. Dayı da mən belə deyim, bu işə düzəlmişəm ki, bu işdə işləyim ən azından biraz problemlərim azalsın. Borclarım silinsin, yəni işləyim borclarımı verim öz halal zəhmətimlə. O da ki, dayda ki işləyib borclarımı verməyin, dayda işləyə-işləyə da üzüm qalmayıb, andol Allah'a. WhatsApp'da kontakta baxsanız, elə 10 dostumdan 5-inə yazıram ki, abi 5 manat, 10 manat borc pul verir. Allah şahidi, 20 manat borc pul almışam, 15 gündə, 20 gündə qaytara bilmir. Bu qardaş da işləyir burada? Ha, bu qardaş da Volt şirkətində. Neyini, necə edir? Nə xahişimizə baxmırlar, nə tələbimizə baxmırlar. Siz də qalıb bizə. Deyirsiniz? Belə deyək də, bax, burada bizdə dəstək bölməsi var. Ən çox dəstək bölməsinə müraciət edirik. Şirkətin. Şirkətin, bəli, dəstək bölməsi var. Dəstək bölməsinə müraciət edirik. Dəstək bölməsində sadəcə bizə, belə deyim də, bir insan nəsə bir maniyənin üstündən keçmək istəyəndə kimsə aralıdan durub sadəcə deyir, qorxma, qorxma, qorxma. Bax, elə bir vəziyyət. Bizə dedilər ki, səbirli olun, səbirli olun, nə bilim. Narahat olmayın, cavablayacaq sizi, qiymətlər qalxacaq, belə olacaq, elə olacaq. Sadəcə boş təsəlli. Ortada bir əməl yoxdur, düzgün bir əməl yoxdur ki, haqqın düzgün çatdıraq bu kuryer. Necə düşünürsünüz? Bu artıq şirkətlərin insanları istismar etməyi deyilmi? Sizcə, istismardırmı yoxsa özünüzü istismar olmuş sayırsınızmı? Bəzi hallarda hə. O hallarda ki, belə hallardır ki, yəni bax, hava belə normaldır. Belə normal havada, hə, verilən kapsinti işləməyə, 50-nin 50-yə olar. Amma hava biraz dəyişkən olduqda, istər-istəməz külək olur, istər-istəməz biraz hava sərt olur. Onda isə olmasa nəzərə alınsın ki, yəni bu kuryer çöldədir də, nəqliyyatların arasındadır. Külək yoldan vurdu məni, atdı bir maşının altına, öldüm qaldım yerimdə. Necə olacaq, məcbur olacaq? Riskim çıxdı qabağıma, risk tormuz verdim, sürüşdüm, yıxıldım. Verdim polisə, polisə xəbəri yox. Yəni belə çıxır ki, sizin belə deyək də, güvənliyiniz də problemdir. Orada özləri bizə dedilər ki, siz də bezdirmisiniz bizi. Allah. Sizin qazancınız necədir? Bax, Bolt firmasında işləyirsiniz dediniz. Qabaq yaxşılıb indi çox endiriblər də elə. 1.30-u 1.50 bilmirəm belə. Bu start qiymətində. Şimdi işləmirəm. Onu da açıqlaya bilərsiniz. Belə bir gedişə kapsenti. Kilometrajın pulun. Əvvəl nə qədər idi, indi nə qədərdir? Əvvəl 1.90 idi, 2.10-u da qaldırırdılar. İndi 1.50-dir. Bilmirəm nə olub, nəsə nə baş verir. 1.50-yə salıb, 1.40-a salıb. Ümumiyyətlə yanacağınızı və üstə gələk sizin gündəlik xərclərinizi ödəyə bilirmi? Allah haqqı, keçən dəfə maaş aldım. 200 manat buna çıxdı. 200 manatda ki, elə bir almışam axı bunu. 200 manatı ora verdim. Hələ çatdıra bilmədim. 300 manat verməliydim, çatdıra bilmədim. Ha, bu kreditləndir. Hələ ev öz evində, şəxsi evində. Hələ öz evi ola ola borcu. Ev sən kirədə olanları fikir ver. Burada bir dənə kadr var. Bir dənə kadra bakarsan. Qabaq var onun deyil, başqa paradır. Bunun zatları başqa paradır. Burada qarşıda gedən maşındır. Qarşıda gedən maşın. Bu da həmin motosikldir. Bax, ekran bu hissəsini diqqətlə fikir versən, saxlamayıbdır. Yol verməyibdir. Yəni, bax, kuryerləri nəzərə almırlar belə yollarda. Amma deyirlər ki, kuryerlərdədir günah. Bax, bu qarşıdakı maşına bax. Qazel keçəcək, qazelin arxasında da budur. Sağ tərəfdə, yolun sağında, bax.
Yıxıldı yere hocam. Bir şey oldu mu yoksa? Bəli, bədən xəsarətləri oldu. Əzildi, motosikletə ciddi zərər dəydi. Amma nəinki o dəymiş zərəri, ziyanı ödəmək, heç həmən adam belə özü maşını saxlayıb gəlib deməyib ki, kuryer öldün, qaldın, nə oldu sənə, nə olmadı sənə. Sürüb idarə edib, maşını dayanmayıb, saxlamayıb, çıxıb gedib. Sadəcə bax, mən kuryer olaraq belə fikirləşirəm ki, ən aciz, ən necə deyim də belə təbəqəsiz bir insana. Bax, kuryeri ucaya belə bir vəzifəyə salıblar. Mən gəncəm, mən də yaşamaq istəyirəm. Mən də gələcəyimi düşünürəm, mən də gələcəkdə karyera qurmaq istəyirəm. Amma mənim maddiyyatım məni elə bir vəziyyətə salıbdır ki, mən ucaya bilmirəm nə edeyim. Məsələn, bugün 4 saatdə bir sifariş aparmışam. 1 manat 70 qəpik. 4 saatdə. Bu 70-in mən 5%-dən hələ gəlir vergisini verəcəm. Aylıq 75 manat vergisi var, sığorta var. Aşağı saldır. Yəni, bəs ümumiyyətlə siz buna etiraz etdikdə şirkətin özü nə deyir buna cavab olaraq? Heç bir reaksiya vermir. Şirkət heç bir reaksiya vermir. Şirkətlə bizim əlaqəmiz belə bir formadadır ki, orada sadəcə dəstək bölməsi var. Biz dəstək bölməsinə müraciətimizi yazırıq, orada da bizə təsəlli edici mesajlar göndərirlər. Yəni ki, bizim şirkətlə üzbəüz gəlib danışmağa bir nümayəndəsi, bir dəfə mən getdim nümayəndə ilə müraciət formasına danışdım. Yəni orada məni elə bir formaya saldı ki, o adamın danışığı, təzik forması elə oldu ki, yəni mən məcbur qaldım ki, əl qol hərəkətlərinə istifadə edim. O da ki, qarşı durmaya səbəb oldu orada. Apardığımız sifarişlər, yəni əlavə bonuslar da verirdilər. Hava yağışı olanda, soyuq olanda, yəni nəsə belə bir şeylər olanda, onun üçün də əlavə tarifləri qaldırırdılar. Və işləmək sərf eləyirdi. Vaxt keçdikcə daha çox işçi götürdülər. Kuryerlərin özünə tələbatı azaldı. Nəticədə onlar da qiyməti istədiyi kimi tənzimləyirlər, özlərinə sərf eləyən kimi. 1.90-dan saldılar 1.60-a, amma ondan sonra biraz da salırlar, qaldırırlar, heç nə başa düşmək olmur. Hərdən sifarişi bəzi vaxtlarda, məsələn də, tarif vaxtlarında qaldırırlar 4 manata, sonra gördülər ki, onlara bu da sərf eləmir. Onu da saldılar tarifdən, 4 manatdan saldılar 2 manat 70 qəpik. Bu nəzərdə tutulur, bu gün ərzində 1 saat olur 2 manat 70 qəpik. Və 1 saat ərzində maksimum 2-3 dənəsini çatdırmaq olur. Yəni real olaraq 2-3 dənəsini çatdırmaq olur. Bax, belə deyim, mən özüm şəhərdə kirə vəziyyətində yaşayıram. Mən kirədə bax, bu məsələn 10 manat 71 qəpik. Mən günü 3 manatdan kirayə verəndə. Səhər-səhər yeməkdi, günorta yeməkdi, axşam yeməkdi, özdə velosipedin üstündə pedal vurmaqdan enerji tələb edir. Necə edeyim abi? 10 manatdan mən nə edə bilərəm? Hə? Bu Bolt'un zadıdır, hə? Bu Bolt'undur, bəli. Həm Bolt, həm də Bolt. Bax, 10 aprel 3.48, bax, mən nə edeyim? Oğruq eləyəsən, tubataca eləyəcəli, deyəcəklər ki, oğruq elədin, cinayətli də boynuma alacaqsan. Belə də haqqına da yaşayanda, ölümlə ayaqlaşa-ayaqlaşa da işləyəndə, abi, haqqın düzgün verilmir. Niyə? Siz qiymət artımına etiraz edirsiniz. Bəli, qiymət artımı. Qiymət aşağı. Kompensasiyalar düşübdür. Bəli, 1 kilometrə verirlər məsələn 1 manat 35 qəpik. 1 manat 35 qəpik, amma əvvəl 1 manat 35 qəpik idi, yoxsa neçə 1.80 idi, 1.90 idi. Yəni qalxmışdı. İndi amma sonralar niyə qiymət salıblar aşağı, mənə də çatmır. Nəyə görə salıblar bilmir, səbəb deyirlər bir şey. Valla bir səbəb hələ ki yox deməyibdilər, nəyə əsasən düşdüyü. Amma ki yendiriblər qiymət aşağı, biz də qalmışıq belə zülümdə. Sifarişlər də azalıbdır, polis də bu bir tərəfdən. Səhərdən də ki, səhər-səhər saat 10-dan 11-dən online olub. Mən yalan iş yoldaşlarım Allah şahid elə, hamımız çıxırıq bir dikət çörəyimizin üstündə. Səhər-səhər saat 10-dan 11-dən çıxırıq işə. Saspik vaxtı da hələ, günorta abed vaxtı deyilər. Abed vaxtında hələ salıblar aşağı, yarım saat çəkiblər əvvələ. Əvvəl 12-dən 2-yə qədər idi, sonradan saldılar 12-nin yarısından 2-nin yarısına qədər. Yəni yarım saatda buradan geri atdılar vaxtı. Üstəki kompensasiyalar endirilib nəyinə var aşağı. Hava küləkli olur, bir şey eləmirlər. Hava yağışlı olur, bir şey eləmirlər. 5 qəpik, 3 qəpik qaldırsalar, qaldırırlar, o da minnətlə. Gələk yazasan, dəstək verməsən ki, hava belədir, biz necə işləyək, getmək olmur, gəlmək olmur. Beləncəyinə. Gündəlik qazancın nə qədər olur mu? Gündəlik qazancım... Seçə bilsən, seçək. Gözlə var. 6 manat 12 qəpik. Yəni bu elə gün olur ki, məsəl üçün 5 manat olur, elə gün olur, 10 manat olur. O da ki, müştəri verəndən verənə də asılı. Desələr ki, məsəl üçün durduğumuz yer, durduğumuz yerdəki sentral yerlər orada, sentral zonalar olur. Yəni müştərilərin ən çox tələbatı olduğu restoranlar olur. Yəni oradan belə bizə gün ərzində 5 dənə, 3 dənə sifariş verilə ya verilir. Evlisiz subay? Subayam, evlənmək fikrimdə yoxdur. Çünki mən bu kasatçılığını alıb kimin balasını bədbaxt edeyim. Özümü dolandıra bilmirəm, özümü saxlaya bilmirəm. Təşəkkür edirik. Var olasın. İmkan artıq saat 14:00-dur. Bir zakaz, 1.70.
Bu 1.70'ə indi mənə vergi borcu gəlir. 280 neçə manat. 280 neçə manat bu vergini verim, yoxsa öz xərclərimi qarşılayım. Vergi də var. 60 vergilər 62 manat, DSNF vergisi 62 manatdan qaldırılıb 75 manata. Sığorta 14 manat. 14 manat sığorta olub, plus da qazandığımızın 5%-in vergi veririk biz. 1.70-in 5%-in hələ mən vergi verəcəm. Necə deyim? DLC söz yoxdur. Dəstək xidməti 2 gün əvvəl 500-600 nəfər kuryerlə offline rejimə keçdi. Heç bir reaksiya vermədilər, heç bir şey.